Nasılsınız dostlar? Ben Aykut ve bacım Melek Güzelbey. Evet dostlar, bugünleri anam ve atam beni gözlemek için dediler. Ben kuruşturduğum dönemeler kuşlarla. Bunlar papagaylar dostlar. Bunlar məhəbbət kuşları da deyirlər. Bunun adı kızdır, bu kızdır. Yama da adı sarı. Bu da oğlandı, göy və adı keşadı. Aykut oğlan, keşemən qızı. Sonra burada yerləri var onların. Səslərini çox çıxartmıyor, amma artıq çıxartmıyor. Tam uçmurlar elə. Uçurlar qəfəsdə. Bu da qırmızı şeydir. Qırmızı qırmızıdır. Bu da anam da burada qarpı çıxartdı. Uçak anam buna belə çevirir. Gibi sevinir. Gibi sevinir. Hə, əlinə tam qonunu açıram, oynayıram. Qızına açma. Ama el de çiştiğin ya, bakın çiştiğine. Evvelce yemeklerini sulamış anlamadım, yavaş yavaş anlamadım. Çok çiştiğine istiyor. O da orada, keşa da orada. Bu da kapısıdır, doğru seyir. Ve istediğiler baktığında hangi hareket edebilirler. Sen de tam öyle şöyle. Burada dənlər də var, içində tum da var, içində vitamin də var, qaçıbdır. Əlini salayan, baxın. İçində yerə tumu çıtlayırlar, buradakı sudur. İki tərəfdən qoymuşuq. Bu özündür, bu da bu da əlini salayan. İçərdən. Hələ düşər o, eləmə. Elə qəfəsdə tam göstərim. Elə. Arxadan da. Anam alıb. Ayqaz da belə tumdu. Ha, doğrudur, mən alanda donmuşdum. Xəbərim yox idi çünki, həqiqətən xəbərsiz. Almışdır, tam xəbərinə. Elə saxladım. İki dəndir. İki nə? İçirlər, orada su içir. Orada su içir. Oğlandım, arada dalaşırlar. Masında dalaşırlar. Bıdı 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 dalaşırlar. Tərpənirlər, hə? Doğrudur, onlar bir tanıları. Atla, atla. Bu da qapıda asandıqca. Belə həm çevirmək olur, həm də ki, içindən belə bu yeməklərdir, bu da suyudur. Buradan belə çıxır, rahat da taxılır. Hə. Əziz dostlar, bugünlük bu qədər. Sizlərlə sağollaşırıq və gələn videolarda görüşərik. Sağ olun.